Hoş gelmişsiniz. Gelin. Çöreğimden kesin, suyumdan için. Bibi hanım. Salam Melek. Hoş geldin. Yok zahmet çekmeyin. Başı selak. Hele yemiş yaparım. Fikir eleme. Kişinin başına iş gelir. Sağ ol. Yağır ha bayırda. Ha belki. Nahaq giyinib keçirmişsin. Mən bilirəm, yenə əli boş qayıdacaqsın. Onu bilmək olmaz. Heç olmasa başı açıq getmə, abala. Siz bilirsiniz ki, sizin bu tərsliyiniz, gələcəyin xoşbəxt bir ailəsinin, gələcək xoşbəxtliyini elə beşiyidəcə boğa bilər. Xeyr, çünki gələcəyin siz deyən o xoşbəxt ailəsi, gələcəyin başqa bir xoşbəxt ailəsini... İki. Dağıda bilər. Dayan gel. Siz bununla ne demek istiyorsunuz? Onlar ikisi de cavandı hele. Həsən başkasını sevebilir. Yasemin de onun kimi. Hoş geldiniz. İmran. Aç perden. Yüreğim sıkıldı. Aç. Ben bilmem başka ailenin buna ne dahli. O bunu seviyor. Bu da onu... İndi o bunu... Eşeği, ikisi de birbirini sevir. Hadi. Onsuz daha kız köçeri kuştu. Kız ağacı, koz ağacı. He. Kız yükü, duz yükü. Bir kız, bir oğlanındır. Kız kızıla dönüp yok haberi oğlanların, kızların. Tamam. Sen gelişinde ol. Birisi de var. Sözün kısası. Olmaz ey, ben onun arasını sevirim. Kimi? Həsənin. Hele orta mektebde okuyanda əhd eləmişdik ki evlenek. Bəs niye evlenmediniz? Atası koydu ki, çok ters adam idi. Bəs bu? Uşaqların anasıydı. Rəhmətlik. Allah rəhmət eləsin. Sağ ol. Allah sizin dələnlərinizə rəhmət eləsin. Amma indi belə çıxır ki... Mən bu kızı ondan ötürü böyütmüşəm, yolumda çəpər olsun. Bəyən bizim sevməyə ixtiyarımız yoxdur. Hə? Bu tersin biridir. Bunu yola getirmek çetin olacak. Əsəd müəllim, deyirəm, belki öz senarimizle çekeyim. Öz senarimiz, senarim. Biz evvelden okumamışız, götürmeyiz de. Gör ne kadar pul harcamışız. Ziyanın yarısından kayıtmağı da böyle işte. Bunu evvelceden fikirleşeyim. İndi belə çıxır ki... Onun atası tərsli eləyib sizi nakam qoyduğu üçün, siz də tərsli eləyirsiniz ki, onlar bir-birlərinə həsrət qalsınlar. Bəlkə yenə keçək atalar sözünə. Hə, düzdür. Xeyr dua ver cavanlara. Ana qızına tax, ata qızına baxt verər. Od qalar, köz olar. Qız qalar, söz olar. Qızı verərsən, özünə oğul qazanarsan.
Kırağına bak bezini al, atasına bak kızını al. Kız kızıl alma, kızı gözden salma. Ha,